beynədir və yer gəlmişkən hər birinə təşəkkür edirəm və mən istərdim ki Çingiz müəllimi sözü bu yerdə Çingiz müəllimə sözü verim və Çingiz müəllim öz çağırışını eləsin sonra Azər müəllim öz fikirləri ilə bölüşər çox sağ olun gəlin bura yox yox siz oturunuz mən hələ şey eləyirəm siz yaxın gəlin Çox sağ olunuz. Bilirsiniz, bu belə işdir. Mən hesab edirəm ki, hamısı başa düşməlidirlər. Düzdür, müharibə qutarıb, düzdür, kapitulyasiya qol çəkiblər. Birinci, bizim açıq danışaq, bəzi qonşularımız bunu ilə indiyəcə razı deyirlər. Oxuyuram sosial şəbəkələrdə ki, bəziləri revanş istəyir. Amma o heç vaxtda olmayacaq, necə bizim hörmətli prezidentimiz dedi, bu həmişəlik məsələ bağlandı. Amma bu bağlanmaqla və müharibə qutarmaqla müharibə qutarmır. Ona görə ki, indi bugünəcən bu cəmi 4 ayda, 5 ayda 85 incident olub, belə getsə daha çox olacaq. Açıq danışaq ki, çox yerlərdə minalaşdırıblar və istəmirlər bu xaritələri vermək. Bu da düşmənçilik mövqeyidir ki, bunlar başa düşürlər ki, orada həlak olanlar dinç insanlar olacaq. Bunlar çox yaxşı başa düşürlər ki, orada uşaqlar olacaq. Bəzi yerlərdə, mən indi olmuşam Qarabağda, bəzi yerlərdə xüsusi ilə qəbirsanlıqların yanında və miçetlərin yanında minalaşdırıblar. Çox gözəl başa düşürlər ki, gələndə hansısa şəhərə, hansısa rayona birinci növbədə insan gedir qəbirsanlığa, öz qovlarını, öz atababaların yerini bir görsün, nə var, nə yox və miçətlərə gedir. Və onun ətrafında təbii ki, daha çox minalaşdırıb. Yenə deyirəm, mən başa düşürəm ki, müharibədə həlak olanlar da olurlar, şəhid olanlar da olurlar. Hələ bizim prezidentin mövqeyi, bizim ordumuz, qəhrəman ordumuz, bizim uşaqlarımız, gedən uşaq 3000-ə yaxın şəhid vermişik. Onlar bu qələbəni qazanıblar. Amma indi hal-hazırda müharibə qutarandan sonra hər bir itki bu bizim üçün bu bizim ürək ağrımızdır. Ona görə ki, yenə deyirəm, orada uşaq da partlaya bilər. Qadın da, qoca da. Mən xatırlayıram ki, 64-cü ildə mən lap balaca uşaq olanda məni anam atam Lvova aparmışdı. İnandırım sizi ki, orada bir uşaq oynayırdı parkda və partladı minada. Yəni, təbii ki, o müharibədən 20 ildən sonra 20 ildən sonra müharibədən qalan minada o uşaq partladı. Bax, gənə həlak oldu. Gənə deyirəm, bu belə işdir ki, biz biqana qala bilmərik və mənə təklif eləyəndə ümumiyyətcə mən dedim, mütləq gəlib nəinki çıxış eləyəcəyim, o petisiyada qol çəkirəm və hesab eləyirəm ki, hamımız biz bu ciddi yanaşmalıyıq və başa düşməliyik, nədən danışırıq. Sabah heç kəs deməsin ki, mən yaşayıram haradasa Gəncədə, Bakıda, Mingiçaurda, Lənkəranda, yox. Sabah kimsə sizin qovmularınızdan, uşaqlarımızdan, nəvələrimizdən orada ola bilər. Qarabağ Azərbaycandır, bunu dəfələrlə demişik. Və Qarabağ torpağı bizim üçün müqəddəs torpağdır. Bilirsiniz, bu il Novruz bayramı çox adam zəng vurub, məni təbrik eləyib və Azərbaycanda tez-tez bu sözü deyirlər. Deyirlər, neçə belə bayrama çatasız, yəni yaxşı mənada. Amma mən jurnalistlərə deyirdim, bu sözü mənə deyim, mən istəmirəm belə bayramlara çatım. Necə yanı istəmirsiniz, siz qələbəni istəmirdiniz, mən çox istəyirdim, çalışırdım, eləyirdim, mən istəyirdim ki olsun, amma mən istəmirəm, mən istəyirəm ki Qarabağ əbədi qalsın Azərbaycanda, lazım deyil bizə təzə müharibə, lazım deyil bizə təzə qələbə, ona görə ki biz şəhid veririk, biz bu müharibədə itki itirmişik və mən istəyirəm ki bu həmişəlik belə qalsın, heç vaxt torpaqlarımızı itirməyik və heç vaxt onları silahla, məcburi müharibə ilə qaytarmayıq. Bizim qonşularımız bunu dərk eləməlidir. Ona görə mən qutarıram öz çıxışımı. Mən hesab eləyirəm ki, bu, gənə deyirəm,
Bu çok ciddi meseledir. O minalar hele belə koyunmayıb. Onları koyandı başa düşürdüler ki, geç tez gelip Azerbaycanlı torpaqları qaytaracaq. Ve onları koyanda qəsdən koyublar ki, orada helak olanlar olsun, dinç əhali olsun. Uşaqlar, kadınlar, kocalar, hərbiçilər, hərbiçilər de ölməməlidir. Ona göre mən hesab edirəm ki, mütləq bu müraciət olmalıdır. İndi məndən soruşsuz, sən inanırsan, belki de mən bunu bugün deməməliyim. Mən inanmıram qonşularımıza. Lap onlar versələr də bizə bu xaritələri, çox da onlara inanmaq olmaz. Təzədən biz bunu hamısını araşdırmalıyıq, təzədən bunu yoxlamalıyıq. Bu çox ciddi məsələdir. Amma biz bunu eləməliyik və bizim müraciətimiz mütləq olmalıdır. Dünya görməlidir ki, bizim qonşularımız ümumiyyətcə özlərini necə aparırlar. Çox sağ olun. Teşekkür ederim İçiniz Məlim. Çok sağ olun. Doğrudan da biz yerin üstündeki separatçılarla problemi həll elədik. Ama yerin altında onun büyük bir hissəsi de yerin altında kalıbdı. Ben de buyurun. Bağışlayız. Dedi indi Ümid Məlim. Mənim Maksud rəhmətlik bizim xalq yazıcımız Maksud İbrahim Bey bir zarafatı var idi. Mən həmişə xatırlayıram. Deyirdi ki, oxuyanda kitabları 22-ci ildə, 23-cü ildə yazmışdılar ki, 300 min erməni qırılıb. 45-də 500 min. Sonra 60-cı illərdə yazdılar 1 milyon, sonra 90-cı illərdə 1 milyon yarım. Və axırda Maksud bir dəfə hislənib onlara deyib, yegana millətdir ki, yerin altında çoxalır sizsüz. Mən belə ikinci millət tanımıram. Bağışlayın. Çox sağ olun. Azər müəllim, siz də öz müraciətinizi buyurun. Bir iki köylü. Əvvəla salamlayıram hamınızı, hər birinizi. Biz bilirik ki, Ermənistan xalqı həmişə öz tarixi ilə öyünürdü, özlərini mədəni xalq kimi təqdim edirdilər. Amma baxın, müasir zamanədə hətta ən qəddar işqalçı ordular işqal etdikləri ərazilərdə nəsə yaradırdılar. Ermənistan işgal etdiyi ərazilərdə heç nə yaratmayıb. Yalnız dağıdıb, söküb, oğurayıb, aparıb, barbarlıq eləyib. Və digər xalqlar torpaqlarda ağac əkəndə onlar mina girdilər. Bu bir daha Ermənistanın nə qədər mədəni dəyərlərdən uzaq olmasının bariz nümunəsidir. Bütün dünya nəhayət ki görür ki, onlar nə qədər qəddar, nə qədər antibəşəri əməllərə əl atırlar. Bizim borcumuz nədir? Bizim borcumuz odur ki, bu barbarlığı, bu varvarlığı, bu qəddarlığı dünyaya çatdıraq. Yəni, mən şəxsən öz vəsimən bunda görürəm ki, öz izləyicilərimi, öz tamaşaçılarımı, dinləyicilərimi bu petisiyaya, bu çağırışa imza atsınlar. Bu, həqiqətən də bizim üçün çox vacibdir. Onsuz da biz o torpaqları minalardan təmizləyəcəyik. Yəni, bunu gələcək naminə, gələcək öz rifahları naminə, nə qədər tez bu xəritələri versələr, bir o qədər özlərinə yaxşıdır. Çünki onsuz da xəritələri versələr də, verməsələr də biz bu, yəni bu qatar, Azərbaycan adlı qatar artıq yoldadır, o gedir. Onu saxlamaq qeyri-mümkündür. Ona görə mən sizi də çağırıram, siz də dostlarınızla, tanışlarınızla. Deməli, Ari Gut da bizim bu kampaniyaya qoşulur. Bizim İsrail'dan olan həmkarımız, dostumuz, yaxın dostumuz. Ari. Alo. Ari, salam. Salam, Ümid Məlim, salam. Mənim bildiyimə qədər, bildiyim qədər siz Qarabağdasınız. Bəli, günəndən Qarabağdayım, bugün də səfərimi davam edeyim. Ari, gördüyüm bütün işlerden dolayı sənə təşəkkür eləyirik. Bizim deməli hörmətli Azər Qərib
ve bizim diğer hamısı size teşekkür edir. Çingiz müəllim salam deyir. Ve biz demeli o Çingiz müəllim, Azər müəllim öz müraciətlərini elədi bu mina problemi ilə bağlı. Bu petisiya ilə bağlı. Siz de öz müraciətinizi buyurun eləyin. Ermənilər dağıtmadan və Azərbaycan xalqını qətliyəvi ilə bağlı apardığı siyasətlərin başqa bir yolu olmayıb. Bunlar heç zaman inkişaf axtarmayıblar burada. Yəni, yalnız dağıtmaq, yalnız seçmək, yalnız Azərbaycan xalqını qürruna toxunmaq biz burada gördük. Və fakt olaraq mən bizi Azərbaycan tarixini pis yaxşı bildiyim üçün Yaxşı eşidilmir. Maşın gedirsə dayanın da lütfən. Alo.